Vətənimdir Azərbaycan, Slovakiyanın paytaxtı olan Bratislava şəhərindədir. Bu dəfəki veriliş Azərbaycan Respublikasının Slovakiyadakı fəxri konsulu, texnika elmləri doktoru Professor Cəlal Qasımova həsr olunur. Onun keçdiyi həyat yolundan həm özü, həm də yaxın dostları danışdı. Qəribçilikdə yaşamağı öyrənmişik birincisi. Yəqin ki, hər adam öz yaşadığı torpağı haqqında fikirləşir. O mənim birinci müəllimim olub, Slovak dilindən. Uzaqlaşdıqca daha yaxından bağlanıram vətənə. Əvvəllər təhsilim, sonra da işimlə bağlı olaraq ömrümün neçə ilini vətəndən kənarda keçirməli olmuşam. İndi də hər darxanda bir neçə saatlıq uçuşla dönürəm vətənə. Amma bu yenə də burada yaşamağın yerini vermir. Bu sözlər onun ürək sözləridir. Azərbaycanın Slovakiyadakı fəxri konsulu Cəlal Qasımovun. Qəribçilikdə yaşamağı öyrənmişik birincisi. Yəqin ki, hər adam öz yaşadığı torpağı haqqında fikirləşir. Ən çox da harada böyük başa çatdığı yerdə. Mənim böyük başa çatdığım yerdə Kəlbəcər olduğuna görə bugün çox təəssüf ki, biz ora gedə bilmirik. Ona görə də hər Bakıya dönəndə, yəni ki, Azərbaycanda çalışıram ki, o tərəflərdən olan adamlarla görüşüm və müəyyən mənada keçmişləri uşaqlığıma yada salım. Bir ananın övladlarıyıq biz hamımız. Bir atanın qanından törəyib, bir havadan udub, bir torpaqdan qidalamışıq. Qanımızda Azərbaycanlı qanı var. Qürbətdə vətən adı çəkiləndə gözü dolanlardan biridir o. Ömrünün yarısından çoxunu sərhədlər xaricində məhz bu torpağa, bu millətə xidmət etmək üçün keçirənlərdən biridir Cəlal Qasımov. Azərbaycanın Slovakiyadakı fəxri konsulu Cəlal Qasımov. Cəlal Cəliloğlu Qasımov 1952-ci il aprel ayının 16-sında Kəlbəcər rayonunda anadan olub. 1959-69-cu illərdə Kəlbəcər rayon orta məktəbində təhsil alan Cəlal Qasımov 1974-cü ildə Slovakiya Texniki Universitetinin İnşaat Mühəndisi Fakültəsinə daxil olur. 1983-cü ildə Moskva Dövlət İnşaat Universitetinin aspiranturasına daxil olub, 1987-ci ildə oranı bitirir. Cəlal Qasımov 1980-83-cü illər ərzində Azərbaycan Memarlıq və İnşaat Universitetində asistent, 83-87-ci illərdə Moskva Dövlət Universitetində aspirant, 1987-91-ci illərdə Azərbaycan Memarlıq və İnşaat Universitetində dosent olmuş, 1988-91-ci illər ərzində isə eyni universitetin İnşaat Fakültəsinin dekanı vəzifəsində çalışmışdı. Cəlal Cəliloğlu Qasımov Moskva Dövlət İnşaat Universitetinin dosenti, Bratislava Texniki Universitetinin professoru, texniki elmləri doktorudur. 1995-96-cı illərdə Azərbaycanın Slovakiyadakı aparıcı ticarət nümayəndəsi kimi fəaliyyət göstərən Cəlal Qasımov 2009-cu ildə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamı ilə Azərbaycanın Slovakiyadakı fəxri konsulu təyin edilib. Ailəlidir, bir övladı var.
Cəlal müəllimlə elə konsulluğun önündəcə qarşılaşdıq. Slovakiyanın dövlət, siyasət adamları, tanınmış insanları ilə yaxın dostluq əlaqəsində olan cənab konsulu yaxından tanımazdan öncə özünün də təklifi ilə bir az Slovakiyanın küçələrində dolaşmağı qərar aldıq. Həm Slovakiyanı yaxından tanımaq, həm də Azərbaycan-Slovakiya münasibətlərindən agah olmaq üçün. Avropanın mərkəzi nöqtəsi Slovakiyadadır. Orta Slovakiyada daha necə qoyulmuş, orada da yazılmışdı ki, Avropanın mərkəzidir. Baxmayaraq ki, mərkəzi Avropa ölkələri başqalarını sayırlar, buranı Şərqi Avropa ölkəsi sayırlar, amma ki, coğrafi mərkəzi Avropanın Slovakiyadadır. Slovakiya demək olar ki, Avropadakı bütün strukturaların üzvüdür. Yəni, həm NATO-nun üzvüdür, həm Avropa Birliyinin üzvüdür, həm Avropa valyuta birliğinin üzvüdür, yəni bunların da pulu eurodur. Azərbaycanla əlaqəli demək olar ki, Azərbaycanın Qarabağa aid olan bütün inisiativlərini Slovakiya deməli dayaq verir. Ona görə ki, bunlar Azərbaycanın ərazi bütövlüyünü tanıyırlar. Yəni Dağlıq Qarabağı Azərbaycanın bir hissəsi kimi tanıyırlar. Sənaye ölkəsidir əsas Slovakiya. Ondan başqa müəyyən hissəsində kənd təsərrüfatı da inkişaf eləmişdir. Hansı ki, cənub hissəsində hal-hazırda macarlar yaşayır. İndi hal-hazırda Slovakiya Avropada hər adam başına düşən düzəldilən maşın avtomobil buraxılışına görə bilir. Avropanın mərkəzi nöqtəsi hesab olunan Slovakiya, Çexoslovakiyanın tərkibindən ayrıldıqdan sonra iqtisadiyyatı ilə sürətlə inkişaf edən dövlətə çevrildi. Həm söhbətimiz dağlıq ərazisi ilə seçilən Slovakiyanı məhz elə bu dağlarına görə də öz doğma diyarına, Kəlbəcərinə bənzətdi. Bu da onun uzun müddətdə o torpaqlardan, o dağlardan uzaq düşməsi ilə bağlıdır yəqin ki. Bura Bratislava yox, ancaq dağlıq hissəsi Slovakiya demək olar ki 70% dağlıqdan ibarətdir. Dağlı hissəsində Kəlbəcəri xatırlanan çox yerləri var. Çünki yaxında həm də Avstriyadır, gördüyünüz kimi o tərəf çayın, o biri tərəf o tərəf Avstriyadır. Avstriyada da alt dağlar, ona görə vaxtımız olanda dağlara çox gedirik və həmin dağlar bizə yaşadığımız və qovulduğumuz yerə. Yolumuzun olsa da səmimi söhbətimizi cənab konsulu şəxsən tanımaqla davam etdirmək istədik.
Odur ki, Slovakiyanın mənzərəli məkanlarından birinə çəkilib tanışlığa başladıq. Kəlbəcərin orta məktəb partalarının arxasından başlayıb, fəxri konsulluğa qədər gələn ömrü elə Cəlal müəllimin öz dilindən eşitməyə çalışdıq. Orta məktəbi Kəlbəcərdə bitirmişəm, sonra inşaatın üstündə qəbul olmuşam və inşaatın üstündən göndərilmişəm. İnşaatımda inşaat institutu deyildi, ancaq Politeknik institutu. Politeknik institutu xaricə Çexoslovakiya oxumağa göndərilmişəm. Çexoslovakiyada institutu bitirəndən sonra Azərbaycan İnşaat Mühəndisləri institutuna qayıtmışam, orada kafedrada deməli aspiranturanı, sonra asistent, dosent və dekan işləmişəm. Sonra 90-cı illərdə Moskvaya doktoranturaya getmişəm. Kəlbəcərdən bir baş Bakıya gəlmək, Bakıdan da arası getmək. Yəqin ki, bu haradasa çətinlik yaradır, ancaq məli gəlir ki, heç bir çətinlik olmuyor. Yəni, institutda oxuduğum dövrdə, sonra ondan sonra işlədiyim dövrdə hər şey yerində olur. Son dəfə Kəlbəcərə 1992-ci ildə getmişəm. Moskvada yaşayanda gəlmişdi, onda getmişəm ben. Yəni, bir il ondan sonra Kəlbəcər artıq işğal olunmuşdu. Azərbaycan Memarlıq və İnşaat Universitetində asistent, dosent, dekan, Moskva Dövlət İnşaat Universitetinin interna doktorantı, Azərbaycanın Slovakiyadakı aparıcı ticarət nümayəndəsi vəzifələri bizim həmsöhbətimizi gördüyünüz bu vəzifəyə dək qaldıran səbəblərdən olub. Lakin hər dəfə konsulluq kreslosuna əyləşdikdə, Kəlbəcərdə keçirdiyi o gözəl günləri, məktəb illərini və müəllimlərini bir daha xatırlamalı olur cənab konsul. O müəllimlər ki, bugün cəmiyyətimizdə öz imzaları ilə seçilirlər. Məmməd Aslan orta məktəbdə yəqin ki 9-cu 10-cu sinifdə ədəbiyyat dərsi deyib bizə. Məmməd Aslan bizim ən sevimli müəllimlərimizdən biri olmuşdur. Ümumiyyətlə o dövrdə Kəlbəcər orta məktəbində çalışan müəllimlər hamısı demək olar ki o dövrün ən ziyalı adamlarından olmuşdu. Bizim məktəbin direktoru Qurbanov Qəmbər müəllim olmuşdu ki, hansı ki mən orta məktəbi qutaranda o bizim məktəbin direktörüdür. Atistatı o mənə verib. Bildiyiniz kimi o da Aşıq Şəmşirin oğludur. Məşhur Aşıq Şəmşirin oğludur. Ondan başqa kimya sahəsində məşhur müəllimlərimiz olub, riyaziyyat sahəsində. Demək olar ki, o dövrdə Kəlbəcər Orta Məktəbinin bütün müəllimləri demək olar ki, respublika səviyyəli və bir neçəsi əməkdar müəllim dərəcəsi olan müəllimləridir. Biz orta məktəbi bitirəndə demək olar ki, bizim buraxılışın 99% ali məktəblərə qəbul olunmuşdur. Я прежде всего хочу поздравить вас. Hər şeydən qabaq sizi 28 may Respublika günü münasibəti ilə təbrik edirəm. Ümid edirəm ki, sizin ölkənizlə Slovakiya arasında bu gündə, gələcəkdə də həm iqtisadi, həm mədəni, həm idman, həm də hüquqi sahədə əlaqələr geniş vüsət alacaq. Ümumiyyətlə, hökumətimiz, Slovakiya parlamenti belə bir ideyaya irəli sürüb ki,
iqtisadi cəhətdən inkişaf edən və yüksək ənənələrə malik ölkələrlə əlaqələri genişləndirmək lazımdır. Elə şəxsən mən özüm də bu ideyanı dəstəkləyirəm. İstənilən halda Azərbaycanla əməkdaşlığa xüsusi üstünlük veririk. Cəlal Qasımovla neçə illərdir tanışıq və çox yaxşı dostluq münasibətlərimiz var. O professordur. Mən də hüquq fakültəsində dərs deyirəm. Bizim yaxşı mənada dostluq əlaqələrimiz var. İkimiz də demək olar yaşıdıq. Bu baxımdan bir-birimizi də yaxşı başa düşürük. Professor Cəlal Qasımov deyərdim çox sadiq, etibarlı dostu. Biz artıq bir-birimizə adımızla müraciət edirik. Çünki artıq neçə illərdir tanışıq. Eyni institutda tədris veririk. Başqa-başqa sahələrin peşəkarı olsaq da, baxışlarımız, fikirlərimiz çox vaxt üst-üstə düşür. Arzu eləyirəm ki, həmişəki kimi nikbin, həyatsevər olsun. Ona can sağlığı arzulayıram. İlk dəfə onu görəndə mənimlə yaşıd olduğuna inanmamışdım. Arzu eləyirəm ki, bu münasibətimiz həmişə möhkəm olsun. Avroviziya mahnı yarışmasının Azərbaycanda keçirilməsinə görə çox şadam. Bu Azərbaycanı, Bakını bir daha dünyaya tanıdacaq. Bu çox gözəl addımdır. Ola bilsin ki, orada görüşdük. Arzu eləyirəm ki, iştirakçılar yüksək bacarıq nümayiş etdirsinlər. Buna əminəm və yenə də qalibiyyət arzuluyuram. Azərbaycan xalqına firavan həyat diləyirəm. Hər sahədə irəlidə olsunlar. Ümid eləyirəm ki, Azərbaycanla bizim ölkəmizin əməkdaşlığı uzun ömürlü olacaq. Çoxsaylı işlərinin arasında bir gününü bizə ayıran Cəlal müəllimlə nəhayət ki, yolumuzu Azərbaycanın Slovakiyadakı konsulluğundan salırıq. Cənab konsul bizi konsulluqla və buradakı ümumi işləri ilə tanışlığa qonaq edir. Əsl bir diplomat kimi Azərbaycan və Slovakiya münasibətləri də söhbətimizin əsas hissəsinə daxil olur. Şəxsi konsulluğun əsas məşğul olması və nə işlə məşğul olması orada Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin bizə verdiyi mandat əsasında yerinə yetirilir. Yəni, iki ölkə arasında mədəni münasibətlərin, bütün münasibətlərin yaxşılaşdırılması və bütün Azərbaycan-Slovakiya əməkdaşlığının inkişaf elətdirilməsinə yönəldirilmişdir. Ondan başqa, eyni zamanda Azərbaycan vətəndaşlarına burada konsulluq köməyi və yaxud Slovakiya vətəndaşları hansı ki Azərbaycana gedir olaraq konsulluq köməyi göstərir. Slovakiyada yaşayan Azərbaycanlılar təxminən 10-a yaxındır. 10-a yaxındır. Müxtəlif regionlarda yaşayırlar. Hərə mühəndisi var, sonra alim təhsil sistemində işləyəni var. Sonra müəllim olanı var. Я тоже аспирантка в университете Каменского. Mən özüm də Каменского Universitetinin aspirantıyam. Mən hətta ikinci kursdan bizim Slovakiyalı tələbələri Azərbaycanla tanış etmişəm. Həm də Azərbaycan mədəniyyətini araşdıracağam. Tezliklə mənim 20-ci əsr Azərbaycan mədəniyyəti mövzusu ilə bağlı mühazirəm olacaq. Mən hər zaman çalışıram ki, Slovakiyalı tələbələr Azərbaycan və Azərbaycan mədəniyyəti haqqında daha çox məlumata sahib olsunlar. Çünki mənə elə gəlir ki, Slovakiyalılar sizin vətəniniz haqqında kifayət qədər məlumata malik deyillər. Cənab konsula gəlincə mən onunla işləməkdən çox razıyam. Çünki Cəlal Qasımov çox mülayim insandır və onunla açıq danışmaq çox rahatdır. Hətta o mənə yalnız təhsildə, işimdə deyil, şəxsi həyatımda da böyük dəstək verir. Bir problem olanda onunla bölüşürəm. Çox şadam ki, belə bir insanla tanış olmuşam və birlikdə çalışırıq. Burada Slovakiyada sizin Azərbaycan Respublikasının fəxri konsulluğunuz bütün burada çalışan səfirliklərdən və konsulluqlardan ən yaxşısı. Öz dövlətinin təbliğatını aparan konsulluqdan biridir. Müxtəlif mədəniyyət, sosial xarakterli tədbirlərin keçirilməsində Azərbaycanın tarixi, mədəni ənənələrini Slovakiya cəmiyyətinə tanıdılmasında konsulluğun rolu danılmazdır. Nəinki Slovakiyalılar, həmçinin burada yaşayan Azərbaycanlılar mütəmadi olaraq belə tədbirlərdə daima iştirak edirlər. Buradakı insanlar belə tədbirlərdə iştirak etməyə nail olduqda həm Azərbaycan tanınır, həm də Azərbaycanın inkişafı, Qarabağ problemi, həm siyasi, həm ictimai çevrelərə sizin mövqeyini çatdırılır. Bundan əlavə olaraq müxtəlif qeyri-hökumət təşkilatlarının fəaliyyəti konsulluq tərəfindən
tərəfindən dəstəklənir və beləliklə Slovakiyada yaşayan Azərbaycanlılar konsulluqla bir yerdə böyük uğurlara imza ata bilirlər. Bizim vətəndaşlara yəni ki o qədər bir problemlər indiyə qədər olmayıbdır. Ancaq kimsə müraciət eləyirsə bacardığımız şəkildə onlar Azərbaycan təşkilatlarla birləşdirilik və olan problemlərini həll edirik. Birdən hərdən olur bəzilərinin hansı ki Slovakiya vətəndaşlığı yoxdur, Azərbaycan pasportundandır. Onların pasport müddətlərinin uzadılması, yəni onu biz səfirlik vasitəsilə, Azərbaycan Xarici İşlər Nazirliyi vasitəsilə onların problemlərini həll edirik. Sonra hər gün bizə telefon eləyirlər, bizdə iş günləri, vətəndaşlarının qəbul günləri ikinci və dördüncü gün olduğuna görə həmin günlər həm telefona eləyirlər bizə, həm vətəndaşları, Slovak vətəndaşları gəlir və onlara viza köməkləri və başqa Azərbaycana aid olan nə köməklik varsa biz onları göstəririk. Həmin il xarici vətəndaşların hansı ki Bakıya getmək istəyir, onlara viza köməkliyi, sonra onlara lazım olan məlumatları, onların Azərbaycan haqqında nə üçün Azərbaycana gedirlərsə, həmin təşkilatlarla lazım olan problemlərin həll olmasında biz onlara köməklik göstəririk. Mədəniyyət və təhsil məsələlərinə böyük diqqət edən Cəlal Qasımov gələcək planlarından bizə agah etdi. Azərbaycan tarixini Slovak dilində hazırlamaq və Slovakları da Azərbaycan tarixindən agah etmək istəyən cənab konsul burada yaşayan həmvətənlərimizdən də öz yardımını əsirgəmir. Ən kiçik problemlərində belə onları köməklik edir və dəstək olur. Gözlərim gülər Ora gitsəm sənin adın Qəlbimdə gedər Ora gitsəm bu ürəyim Qoynumda qalar Bugünkü görüşümüzün səbəbi Novruz bayramını qeyd etməkdir. Onu da deyim ki, belə görüşlərimiz vaxtaşır olur. Bütün bunlar Slovakiya-Azərbaycan dostluğunun bariz nümunəsidir. Mənim şəxsi dostluğumu da bura aid etmək olar. Azərbaycan Respublikasının Slovakiyadakı konsulu Cəlal Qasımovla artıq uzun illərdir ki, Slovak-Azərbaycan dostluğu çərçivəsində əməkdaşlıq edirik. Təsadüfü deyil ki, bu il biz konsulluğun köməyi ilə
Slovakiya Respublikasında Azərbaycan tarixi nəşrini hazırlayırıq. Eyni zamanda Slovak Azərbaycan cəmiyyətinin yaranması nəzərdə tutulub. Bu da Azərbaycan-Slovakiya arasında mədəni əlaqələrinin inkişafına xidmət edəcək. Ali məktəblərimizdə Azərbaycan tarixinə də yer verilir. Bununla yanaşı, tələbələrə Avropa və İslam dünyasının yaxınlığı çərçivəsində İslam mədəniyyəti tədris edilir. Mən arzu edirəm ki, bu dostluq əlaqələri daha da möhkəmlənsin. Biz Azərbaycan konsulu Cəlal Qasımovun fəaliyyətini yüksək qiymətləndiririk. Çünki yaxın münasibətlərin qurulmasında onun böyük rolu var. Cəlal Qasımov mədəniyyətlər arası əlaqələrə hər cür aspektdən yanaşan bir adamdır. Mən ona uzun ömür arzulayıram. İstəyirəm ki, həmişə bizimlə olsun və bu dostluğumuzun ömrü əbədi olsun. Azərbaycan-Ermənistan münaqişəsi burada Slovakiyada demək olar ki, erməni diasporu çox böyükdür. Yəni, onların mənim bildiyimə görə, verilən statistik məlumata görə 3000-dən 4000-ə qədər erməni əsilli insanlar burada yaşayır Slovakiyada. Bunu demək olar ki, əsli ən əksəriyyəti Ermənistandan yox, demək olar ki, Sovet İttifaqının başqa regionlarından gəlmişdir. Onların içərisində bəziləri var, Qarabağ regionundan da gəliblər, sonra Ermənistanın özündən də gələnlər var. Burada demək olar ki, o diasporunun belə təşkil olunmuş, onların bir hərəkəti yoxdur, ancaq xaricdə olan diasporanın köməyi ilə burada müəyyən təşkilatlar varsa, var ki, onlar ara bir, yəni bu Qarabağ problemlərini qaldırırlar. Biz də çalışırıq həmin problemləri qaldıranda, o keçirilən konferensiyalarda, o disputlarda iştirak edirik və həmin disput əsasında onlar verdiyi informasiyanın əksini olaraq biz də öz düşündüklərimizi və olan deməli, Qarabağ haqqında olan əsl məlumatları biz də həmin disputlarda, həmin konferensiyalarda yayırıq. Danışıqlar əsasında belə bir qərara gəlmişik ki, Azərbaycan tarixini Slovak dilində hazırlayaq. Həmin o professor Daniş, indi hal-hazırda mən sizi tanışırıyorum ondan, Kamensk Universitetinin, qədim universitetlərindən biridir, Slovakiyan Dövlət Universiteti, onun fəlsəfə fakültəsində Ümumi Tarix Kafedrasının müdürüdür. O demək olar ki, kitabı hazırlanmış Slovak dilində. Yəni ki, oktyabr-noyabr aylarında həmin kitabı biz çap edəcəyik Slovak dilində. Ondan başqa, həmin universitetdə Azərbaycan tarixi tədris olunur. Müəyyən bir qrup var, təxminən 50-yə nəfər tələbə Slovaklar çox maraq göstərir. Eyni zamanda keçən ilə həmin professorun bir aspirantını Bakıya 3 aylıq göndərmişik. Orada deməli Azərbaycanın kitabxanalarında bəzi materiallar var həmin kitablar üçün. Eyni zamanda bunlar həm Avropada olan Azərbaycan haqqında bəzi-bəzi çox maraqlı materiallar, hansı ki mənə də maraqlı olan materialları artıq mənə göstərmişlər. Yəni onlar qeyri heç kimdən asılı olmayaraq özləri öz sahəsində Avropanın bir çox universitetlərində və elmi kitabxanalarında olan Azərbaycan haqqında materialları tapmışlar və onu həmin kitabda, Azərbaycan tarix kitabında istifadə edəcəklər.
Səfərimiz Novruz bayramı ərəfəsində təsadüf etdiyindən, konsulluğun təşkil etdiyi xüsusi gecəyə də biz dəvət aldıq. Kaminski Universitetinin tələbələri, Slovakiyada yaşayan azərbaycanlılar və konsulluğun nümayəndələrinin də dəvət olunduğu gecə Slovakiyada Azərbaycanı xatırladırdı insana. Nə xoş ki, bizim də səfərimiz məhz bugünə təsadüf etmişdi. Bura gəlməkdə mənə çox kömək edən və Azərbaycanda İnşaat İnstitutunda oxuyanda o vaxtı Cəlal müəllim burada institut tarıb qayıdan təzə bir müəllim kimi institutda dərs deyildi. Ona görə də o mənim birinci müəllimim olub Slovak dilindən və ona imtihan vermişəm mən. Vaxt belə gətirdi ki, iş belə gətirdi ki, burada institut tarandan sonra ailə qurub, burada yaşamışam və mənim həyatım Slovakiya ilə bağlı olub. Halbuki Azərbaycandakı əlaqələr indiyəcən də var və o əlaqələri saxlayıb və hər dəfə, heç olmasa ildə bir dəfə gedib öz doğma kəndimizə də gedib dəyirəm. Mən çox minnətdaram ki, Cəlal müəllim kimi adam bura gəlib, Slovakiyada başlayıb yaşamağa və onun elədiyi işdi ki, bu günləri Slovakiyanın mərkəzində Azərbaycanın bayrağıdır. O yerdən keçəndə həmişə fəxr eləyirəm ki, belə bir şey Cəlal müəllim burada yaradadır. Allah onun canını sağ eləsin. My name is David Hüseynov. Adım David Hüseynovdur. 25 yaşım var. Maliyyə xidməti şirkətində insan resursları üzrə menecer vəzifəsində işləyirəm. Bugünkü tədbir haqqında onu qeyd etmək istəyirəm ki, fərqli tədbirdir. Burada tələbələrdən başqa xarici qonaqlar da var. Bu məni məmnun etdi. Novruz bayramı bizim milli bayramımızla eynidir. Demək olar ki, eynidir. Fərq ondadır ki, Azərbaycanın şirniyyatı Avropanın şirniyyatından daha dadlıdır. 10 ildən artıqdır ki, Cəlal Qasımovla birgə çalışıram. Bir neçə ili isə qonşu olacaq. Mən öz evimi onun evin yanında tikdirəcəm. Eyni küçədə. Bratislavda fəlsəfə fakültəsinin tələbəsiyəm. Bu il Azərbaycan tarixi haqqında kursumuz var. Ona görə də bu tədbirə böyük məmnuniyyətlə qatılmışam. Bu görüş bizə Azərbaycanı, onun insanlarını tanımaq fürsəti verir. Biz burada Azərbaycan yeməklərinə də qonaq olduq. Doğrudan da çox xoşumuza gəldi. Azərbaycanlı tələbələrlə də yaxından tanış olduq. Onu da deyim ki, Azərbaycana xüsusi maraq göstərirdim. Fakültəsinin tələbəsiyəm. Mən rus dili və mədəniyyətini öyrənirəm. Bu il bizim Azərbaycan tarixi ilə bağlı kursumuz var. Bu Novruz bayramında iştirakımızın məqsədi də məhz Azərbaycan mədəniyyətini, insanlarını yaxından tanımaqdır. Burada iştirakımdan çox məmnun qaldım. Novruz bayramı çox xoşuma gəldi. Bura 2 il bundan öncə köçmüşəm. Dövlət proqramı ilə burada oxuyuram. Yəni, Slovak dövləti keçmiş Sovet İttifaqının ölkələrinə yəni yardım edir, təqaüd kimi. Proqramla burada oxuyuram, Slovak dilində. Çünki buna görə Slovak dilində öyrənməli oldum. Bir Azərbaycan nümayəndəsi kimi burada, yəni bu yerdə olmağa çox şadam. Çünki baxmayaraq ki, öz ana yurdumdan çox uzaqam yəni. Elə bir tədbirdə yəni Azərbaycan hissini keçirə bilərəm, bizim milli mədəniyyətimizi görə bilərəm, mətbəximizi görə bilərəm. Çox sağlam ki, başqa ölkələrin nümayəndələri də buna görə bilir. Mən Fəridə İsmayılovayam. Artıq 5 ildir ki, burada oxuyuram. Bratislav İqtisadi İnstitutunda təhsil alıram. Slovakiya dövləti tərəfindən mənə tələbə təqaüdü də kəsilib.
Çox şadam ki, bizim konsulluq belə gözəl bayram təşkil edib. Ümumiyyətcə, konsulluq vaxtaşırı belə tədbirlərə yer verir. Ötən il Slovak-Azərbaycan fotoğraflarının şəkillərindən ibarət sərgi təşkil olunmuşdu. Yüksək səviyyədə keçirilən sərgidə Azərbaycana, xüsusilə də Bakı həsr olunan şəkillər nümayiş edildi. Burada mən, bir də iki Azərbaycanlı oğlan təhsil alırıq. Tez-tez görüşüb əlaqə saxlayırıq. Fürsətdən istifadə edib bayram münasibəti ilə xalqımızı təbrik edirəm. Merhabalar, benim adım İhsan. Soy ismim Labib. Afganistan'dan geldim. Aslında ben Türkiye'de okuyorum. Ve Erasmus Değişim Programı ile buraya geldim. Ve iki semestrlerine bahar ayı ve kış ayı ile beraber burada okuyorum. Ve burada Azerbaycan'ın konsolosluğunun davet etmesiyle birlikte Nevruz programının kutlaması için buradayız. Burada çok güzel bir kutlama oldu. Bu Nevruz Bayramı aynı şekilde birçok Orta Doğu ülkelerinde kutlanmaktadır. Afganistan olsun, Türkiye olsun, Azerbaycan ve bütün bu ülkelerde geleneksel Nevruz Bayramını kutlarız. 2006 ilde buraya gelmişim. 2006 ilden 2007 ile kadar Slavak dilini öğrenmişim. Ondan sonra sınav imtihanları vermişim. Sınav imtihanlarını geçenden sonra birinci kursa qəbul olmuşam. Mən özüm dövlət xətti ilə gəlmişəm bura oxumağa. Deməli ki, bu günləri Novruz bayramı ərəfəsində hamımız biz burada yığışmışıq. Slovakiya tələbələri, Azərbaycan tələbələri bir yerdə və Cavan müəllim belə bir tədbir keçirib və biz bu tədbirdə iştirak edirik. Biz istəyirik ki, Azərbaycan tələbələri ilə Slovak tələbələri sıx əlaqədə olsunlar. Mən konsul olduğum dövrdə Ədliyyə Nazirinin rəsmi səfəri olmuş Azərbaycana. Azərbaycanın Ədliyyə Nazirinin rəsmi səfəri. Sonra Konstitusiya Məhkəməsinin sədrinin rəsmi səfər olmuş. Bir də ki, Xarici İşlər Nazirinin rəsmi səfəri bu ərəfələrdə gözlənilir, yəni bu il ərzində. Hər il biz may ayında Respublika gününü keçiririk. Eyni zamanda qəbulla birlikdə, yəni həm qəbul ziyafət veririk. Bu ziyafətlə birlikdə həmişə çalışırıq ki, ya Azərbaycan haqqında sərgi təşkil eləyək. Keçən il təşkil eləmişik, sərgi təşkil eləmişik. Bu ilki proqramımıza da görə keçən il may ayında biz Slovakiyanın bir fotoqrafını mən Azərbaycana göndərmişəm. Həmin fotoqraf Azərbaycanın bütün bölgələrində olub şəkillər çəkmiş və onun sonra sərgisini həmin ziyafətdə biz təşkil eləmişik. Slovakiyanın Mədəniyyət Nazirliyinin binasında böyük sərgi salonu var. Orada deməli 2 həftə onun sərgisi keçirilib və eyni zamanda sərginin açılışında Respublika günü münasibəti ilə böyük ziyafət təşkil eləmişik ki, bütün diplomatik korpusların nümayəndələri iştirak eləyib, Slovakiyanın rəsmi adamları iştirak eləyib və eyni zamanda Mədəniyyət Nazirliyinin dövlət katibi rəsmi olaraq orada çıxış eləyib. Bu il isə Azərbaycan musiqiçiləri ilə Slovakiya musiqiçilərinin birgə konsertini təşkil edirik Slovakiya Filarmoniyasında. Yəni ki, bayram günü ayın 28, may ayın 28-də Respublika günüylə birlikdə. Eyni zamanda konsertdən başqa orada gənc Azərbaycan fotoqrafının sərgisi olmalıdır. Rəsmi ziyafət verməliyik və ondan öncə Filarmoniyanın Slovakiya Filarmoniyasının kamera orkestrinlə
Azerbaycan musikicilerinin birge konserti geçirilecek. Bir saatten ibaret. Haradaki Azerbaycan, esasen Azerbaycan musikleri, bir neçe Slavak ve dünya bestekarlarının eserleri çalınacak. Dirijör Eyüp Eyyubov olmalıdır. Ve Azerbaycan'ın onun başka muğam triyosu çağırmışı, hansı ki Ramiz, hürmetli xalq artistimiz Ramiz Kuliyev de iştirak edilecek. Ve müğənni bir nəfərdir. Müğənni de Babek Niftəliyev iştirak eləməlidir. İcazə verin, mən öz adımla Slovakiyada yaşayan az olsaq da Slovakiyada yaşayan Azərbaycanlar adından Xəzər televiziyasına və şəxsən sizə sizin əməkdaşınız operatora hansı ki o da əziyyət çəkir, öz minnətdarlığımı bildirim və təşəkkürümü bildirim ki bütün bu xarici vətəndaşları bir-bir axtarırsınız və onların fikirlərini, onlar Azərbaycan haqqında nə fikirləşir, hansı işlərlə məşğul olur, onu Azərbaycan vətəndaşlarına çatdırırsınız. Eyni zamanda məyələ gəlir ki, bu yəqin ki sizin televiziyaya tək Azərbaycan vətəndaşları baxmır, başqa vətəndaşlar da baxır, bizim həmi dostlarımız, həmi düşmənlərimiz. Yəqin ki, bu mənadan baxanda sizin gördüyünüz işlərin çox böyük əhəmiyyəti vardır. Ona görə icazə verin, mən sizə təşəkkürümü bildirim və sizin işiniz, hansı ki davam edirsiniz və bütün bu ölkələri əziyyət çəkib gəlirsiniz, axırıncısı olmasın, axırıncısı olsun. Xarici ölkələrdə keçirdiyimiz günlərin sayı artdıqca onları daha yaxşı anlamağa başlayırıq. Çünki araya girən kilometrlərlə uzaqlıq daha da yaxınlaşdırır bizi bu torpağa və vətənə. Vətənin qədrini qürbətdə olanlardan soruşun deyənlər yəqin ki qürbətin dadını görənlərdir. Eyni ilə bizim həm söhbətlərimiz kimi, eyni ilə harda olmasından asılı olmayaraq hər yerdə vətənimdir Azərbaycan deyən Cəlal müəllim Qasımov kimi.